Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın Beyrut'daki səfirliyi yaxınlığında toplaşan erməni əsilli qrup təhlükəsizlik qüvvələrinə hücum edib. Bir qaz xarici mediaya istinadən xəbər verir ki, Livanın paytaxtı Beyrut'da Azərbaycan səfirliyi yaxınlığında toplaşan erməni əsilli qrup Molotov, kokteyli, daş və kəsici alətlər ilə təhlükəsizlik qüvvələrinə hücum edib. Hadisə yerində olan müxbirin verdiyi məlumata görə etirazçılar 2 saata yaxın hücumlarını davam etdirib. Nəticədə təhlükəsizlik qüvvələrinin bəziləri yaralanıb. Təcavüzkar qrupla polis arasında tez-tez dava və əlbəyaxa davaların olduğu müşahidə edilib. Livandakı erməni Daşnak Partiyası hadisələri sosial media hesabında canlı yayımlayıb.